Aşıq Gülşəmdən, Gül Rubrikamdan hər kəsi salamlayıram. Mən bugün sizlərə məndə olan fikus güllərindən danışmaq istəyirəm. Baxın, məndə 3 növ fikus gülüm vardır. Onlardan biri, baxın, bu elastika, kauçuka nosnaya adlanır. Mən bunu yaşıl fikusum adlandırıram özlüyümdə. Bunu isə rəngli fikusum adlandırıram. Bu gülləri də mən çox sevirəm. Çox gözəldir. Evimə çox gözəl yaraşıq verir. Baxın, yam yaşıl, demək olar ki, qalın yarpaqlı fikus evə yaraşıq verir. Bu da onun rəngli formasıdır. Diqqətlə baxın, bu gülüm demək olar məndə lap çoxdandır. 3-4 il olar məndədir. Bu gül o qədər böyüyüb ki, baxın, başı demək olar patoloqa dəyir. Mən bunu stola yerləşdirə bilmədim. Ona görə də mən bunu stulda qoyub çəkəsi oldum, baxın. Mən bugün əsasən bu gülün yarpaqlarının niyə töküldüyündən, baxın, bu cürə niyə böyürlərinin quruduğundan söhbət açmaq istəyirəm. Kimdə fikus gülü varsa, diqqətli olsun və kimdə də yoxdursa, evində saxlamaq istəyirsə, onlar da diqqətli olsun və bu gülün kaprizlərindən və necə qulluq etmək lazımdır ki, fikus gülümüz bizdə yaxşı yaşasın, daimi olsun, diqqətli olun. Bu kauçuk qanosnaya sortu çox demək olar ki, kaprizni deyil. Bu da Benjamin növüdür. Bax, balacadır. Bunu mən alanda demək olar ki, baxın, bu qədər idi. 3-4 yarpağı var idi. Mən bunu saxlayıb 2 ildən çoxdur məndədir. Bu demək olar balaca-balaca yarpaqları var. Çoxlu yarpağı olur. Çox gözəl forması olur. Bir də bunu əkməkdən asılıdır. Baxın, məndə kökündən 2 dənədir. Bu 3 dənə olub hörük kimi hörüləndə daha da gözəl görünür. Böyüdükcə o hörüklər bir-birinə keçir. Kökündə gözəl bir görüntü əmələ gətirir. Yuxarıları isə yarpaqları balaca, incə, çox nazikdir. Demək olar ki, özünə məxsus gözəlliyi vardır bunun. Diqqətlə baxın. Bunun mən indi 2 dənədir kökündən. Artıq mən bu hissələrindən götürüb əkmişəm. Onları da bir qədər böyüdüm. Mən bunu 3 ya da 4 hörüklə hörüb gözəl bir görüntü vermək fikrindəyəm. Və artıq bəlkə də bir aya, bir neçə aya mən bunu edib sizlər üçün bölüşəcəm. Bu isə mənim rəngli Benjamin fikusum. Baxın, bunun isə bu yarpağı, demək olar yarpaq açılandan, doğulandan bu cürədir. Nə tərib elə bil ki, fırlanıb, burulubsa, baxın, çox belə qəribə formada özü elə bil kəsilib, bunu mən etməmişəm. Bu yarpaq açılandan belə 8 formasında burulub, bu da qeyri-adi bir görünüş verib buna. Mən özüm də bilmirəm nədən belədir, amma açılan zamandan belə birləşmiş formada olubdur. Mən də əl vurmamışam, saxlamışam bunun kimi. Bir il olar bu gülü böyük rəngli fikusumdan kəsmişəm. Artıq gördüm kataloqdan da əyilib də aşağı qırılmaq istəyir. Bunu mən çoxaltmaq məqsədi ilə çoxaltdım, bu qaba qoydum, baxın, bundan kəsmişəm, lap yuxarı hissəsindən. Bunu da yenə mən istəyirəm, bir az da balacaladım. Siz qoymayın bu qədər böyüsün. Çünki forma vermək üçün bunu 1 metr, 1 metr yarım olanda kəsmək lazımdır ki, gülümüz gözəl inkişaf etsin. Baxın, bu böyürlərindən çıxanlar məndə sonradan çıxıbdır. Mən əsas sizin diqqətinizə, baxın, bu yarpaqların saralmasına, qurumasına diqqətinizi yönətmək istəyirəm. Bu yarpaqlar 4-5 səbəbdən bu vəziyyətə düşür. Məndə dəqiq demək olar ki, yerini tez-tez dəyişməyimdən bu vəziyyətə düşdü. Elə ki, onu işıqlı, soyuq olmayan, pəncərədən biraz kənar gün vurmayan yerə vurdum. Bir balaca demək olar ki, özünü normal hiss etdi.
Baxın, bu yarpaqlar təzə çıxan budaqlardır. Lakin bunlar isə lap çoxdandan 2-3 il bundan qabaq məndə yerini dəyişdiyimə görə düşdüyü vəziyyətidir. Mən o səbəbləri sizin üçün o yuxarıda yazıb qoyacağam. Onlara diqqətlə oxuyun və çalışın sizin də fikusunuz bu vəziyyətə düşməsin. Skvaznika düşəndə, soyuq vuranda, günəş şüası vuranda, ən çox da yerini dəyişəndə, mən indi qonşuda da bir fikus var, onun yerini dəyişmişdim. Bütün yarpaqlarını töküb, onları da sizin üçün çalışıb çəkib göstərəcəm və çalışın bu fikusun yerini harada alandan hara qoydunuzsa ora qoyasınız və yerini də düzgün seçəsiniz. Pəncərənin qabağına yox, bir balaca kənar hissəsinə, soyuq olmayan yerə qoymaq lazımdır. Bu kəsdiyim fikusda da baxın, inkişaf yaxşı gedir. Onun nə zaman su verməyə, bir də çox su verəndə də fikus yarpaqlarını tökür və su verməyəndə də yarpaqlarını tökür. Çalışın dibini barmağınızla yoxlayın, görün. Əgər dibi qurudursa ona su verin. Əgər çox suludursa çox su verməyin ki, kökünü çürüdə bilərsiniz. Bu fikusumun da aşağı yarpaqlarında eyni vəziyyət oldu. Mən bir dəfə dəyişdim yerini. Bir balaca bunda da yanıq əmələ gəldi. Bir də fikusu çalışın. Baxın, bu su çiləyənlə çalışın. Həftədə bir dəfə su qəbul etsin. Əgər rütubətlik az olarsa, fikus gülü də ondan yanada bilər. Hərdən həftədə bir, iki həftədən bir çalışın onları su çiləyəsiniz üstünə və yaxud da çox sevir fikus gülü ki, duşun altına aparıb tutasız yarpaqlarını, həm yuyub tozdan təmizləmiş olarsınız, həm də fikus gülünün suya olan ehtiyacını ödəmiş olarsınız. Yaşıl fikusa da aiddir bu dediklərim. Fikus gülü nəmişliyi yarpaqlarının rütubətli olmasını çox sevir. Tez suladıqda demək olar yarpaqları daha da böyüyür, daha da gözəlləşir. Baxın, bu fikusumda da mən çox böyüyübdür, uzanıbdır. Onu da mən indi çalışacağım, bir neçə günə başından kəsim və forma verim. Baxın, mənim burada bir dənə də yaşıl fikusum vardır. Kauçukanosuna baxın diqqətlə. Onu gətirib stola qoymadım, birini qoydum. Bu iki güldən birini mən demək olar ki, forma vermək istəyirəm. Başını kəsib, kəsdiyim hissəni ayrı qaba və haralardan artacaqsa onlara da çəkib göstərmək istəyirəm. Bu balaca benjaminimi də çox sevirəm. Onu da demək olar forma verəndə dediyim kimi onu da sizlər üçün bölüşməyə çalışacağam. Bu balaca benjaminin balaca yarpaqları, incə budaqlarının olmasına baxmayaraq, bunun 10 metr, 20 metr boyu hündürləşə bilir. Böyük bir ağac forması alıb, çox gözəl görünüşə malik olur. Ən vacib də onun kökünü əgər hörük formasında edib, forma verdikdə gözəl görünüşə malik olur. Mən bir dəfə haradasa onun görünüşünü sizin üçün bölüşəcəm. Haradasa görsəm, çəkib göstərəcəm. Mən baxan, bu rəngli fikusumun yerini sizə göstərmək istəyirəm. Onu mən demək olar pəncərənin böyrünə qoymuşam. Promoy gün işığı vurmayan hissəyə baxın, seçmişəm. Həm də işıqlı olsun yeri. İşıqlı olanda bu gün çox gözəl inkişaf edir. Baxın, bu təzə budaqları təzə çıxıbdır. Bir başını kəsəndən sonra, təzə elə bil ki, cavanlaşdırandan sonra, baxın, başına buradan kəsmişəm. O yuxarıda olan o 2 dənə budaq təzə çıxıb, bir də aşağıda olan 2-3 dənə budaq təzə çıxıb. Siz də forma verməyə qorxmayın. Hardasa 1 metr zad olanda onu çalışın, başını kəsin, yanlara inkişaf getsin və yerini də dəyişməyin ki, mənim gülümün yarpaqlarının gününə düşməsin.
forması gözəl olsun. Evə gözəl yaraşıq verir. Çalışın bir də soyuq yerdə saxlamayın. O 18 dərəcə temperaturadan aşağı olmasın güllərinizin yeri. Baxın, bu budaqlara diqqət edin. Bunlar da sonradan çıxıb. Mən çalışıb bunu bir də ortadan çox ağır olduğuna görə kəsəcəm. Sizi də necə etmişəm, onu bölüşüm. Çalışın bu canlıları qoruyasınız.